Koç Burcu, 16 sentyabr 2023-cü il. Son zamanlar darıxdığınız insanlarla söhbət etmək imkanı yaranacaq. Köhnə əlaqələri bərpa etmək, mübahisə etdiyiniz insanlarla barışmaq üçün də münasib gündür. Romantik münasibətdə təşəbbüsü ələ ala, hisslərinizi etiraf edə bilərsiniz. Bugün üçün planlaşdırılan bütün işlərə ciddi yanaşmağınız tövsiyə edilir. Əyləncə üçün olanları təxirə salmayın. Kör təbii satın almalardan imtina etmək daha yaxşıdır. Çünki bu satın almalar uğurlu olmayacaq. Axşam istirahət üçün daha əlverişlidir. Bütün gün itirdiyiniz enerjini bu saatlarda toplaya bilərsiniz. Buğa Bürcü, 16 sentyabr 2023-cü il. Pulla bağlı bəzi vacib məsələləri həll etmək fürsəti yaranacaq. Köhnədən verdiyiniz borclarınız qaytarıla bilər və yaxud kimsə sizə gəlirlərinizi artıra bilmək üçün yol göstərə bilər. Bəzi buğalar gözlənilməz, lakin çox faydalı hədiyələr alacaqlar. Günün ikinci yarısı alış-veriş üçün əlverişli olacaq. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Yaxınlarınızla ünsiyyət çoxlu müsbət emosiyalar bəxş edəcək. Sizin üçün əziz olanlar sizi mükəmməl şəkildə başa düşəcək. Romantik görüş üçün əlverişli gündür. Sevdiyiniz insanla səfərə çıxma ehtimalı var. Gününüz gözəl keçəcək. Əkizlər Bürcü, 16 sentyabr 2023-cü il. Hərəkətə keçməyə hazır olun. Bugün heç kim sizə məsləhət verməyəcək və ya kömək etməyəcək. Hətta əvvəllər sizə dəstək verən insanlar belə bugün sizi görməzdən gələcək. Xırda problemlərlə zaman itirməsəniz, bütün çətinliklərin öhdəsindən hətta təkbaşına belə gələ bilərsiniz. Kiçik məişət mübahisələri mümkündür. Buna baxmayaraq, hər şey həll olunacaq. Heç bir inciklik, qarşılıqlı iddialar olmayacaq. Axşam sizin və yaxınlarınız üçün vacib olan xoş xəbərlər alacaqsınız. Yeni ümumi planlar ortaya çıxa bilər. Ola bilər ki, yeni ümumi planlar ortaya çıxsın. Xərçəng Bürcü, 16 sentyabr 2023-cü il. Bugün qurduğunuz bütün planlara dəyişiklik edəcəksiniz. Buna hazır olun. Hər şey istədiyiniz, daha doğrusu planlaşdırdığınız kimi getməyəcək. Elə gözlənilməz hadisələr, xəbərlər ola bilər ki, buna görə bəzi planlarınızı təxirə salmaq və dərhal yeni plan qurmaq məcburiyyətində qala bilərsiniz. Amma bütün bunlara baxmayaraq, hər şey yaxşı olacaq. Bugün elə bir gündür ki, həyatdan şikayət edə bilmək üçün heç bir səbəbiniz olmayacaq. Çalışın ki, həddindən artıq işləməyəsiniz. Özünüzdən qeyri-mümkün olanı tələb etməyin. Enerjiniz çox olsa belə istirahət edin, dincəlin. Axşam izdihamlı tədbirlərdə iştirak etmək üçün uyğun deyil. Özünüzlə tək qalmaq istəyəcəksiniz. Şir Bürcü, 16 sentyabr 2023-cü il. Evdə qəribə bir narahatlıq var. Bu, hər zamankindən daha çoxdur. Yaxınlarınızdan birinin köməyinizə ehtiyacı ola bilər. Siz ona yardım etmək üçün işlərinizi ertələyə bilərsiniz. Ancaq bütün planlardan imtina etmək lazım deyil. Yaranan bütün çətinliklərin öhdəsindən tezliklə gələcəksiniz. Dostlarla söhbət etmək sizə həz verəcək. Onlar sizi ziyarət edə və ya uzun müddət onda bilməyəcəyiniz qeyri-adi bir görüşə dəvət edə bilərlər. Məişət texnikası, mebel və ya digər faydalı əşyalar ala bilərsiniz. Bu cür alışlar uğurlu olacaq. Qız Bürcü, 16 sentyabr 2023-cü il. Bugün həmişəkindən daha çox diqqət mərkəzində olacaqsınız. İnsanları yaxşı tanıyırsınız. Sizə kömək edə biləcək insanlarda yaxşı təəssürat yaratmaq fürsətini qaçırmayın. İdeyalarınızı bölüşmək, onların həyata keçirilməsində kömək edə biləcək şəxslərlə söhbət etmək üçün ideal gündür. Xoş bir tanışlıq, uzun bir dostluq və ya gözəl bir romantik hekayəyə çevrilə bilər. Bəzi xırda mənşət problemləri gözlənilir. Onların həlli planlaşdırılmamış xərclər tələb edəcək. Amma narahat olmağa dəyməz. Burada söhbət kiçik məbləğlərdən gedir. Tərəzi Bürcü, 16 sentyabr 2023-cü il. Mübahisələrdən qaçmağa çalışın.
Bugün onlar daha az məna kəsb edəcək. Ciddi məsələlərin müzakirəsini təxirə salmaq tövsiyə edilir. Xoş söhbətlər üçün daha yaxşı gündür. Yeni tanış olduğunuz insanlarla tez bir zamanda ümumi dil tapacaqsınız. Onlar sizi dərhal bəyənəcəklər. Əvvəllər sizin istedadlarınızı görməyən insanlar nə qədər yanıldıqlarını anlayacaqlar. İş və bizneslə bağlı gözəl ideyalar yaranacaq. Bəzi tərəzlər öz hobbisi ilə necə pul qazana biləcəklərini anlayacaqlar. Ancaq tələsməyin, yaxşı düşünün ki, səhvlərdən qaça biləsiniz. Əqrəb Burcu, 16 sentyabr 2023-cü il. İşləriniz həddən artıq çoxdur. Ona görə də boş yerə vaxt itirməməyə çalışın. Köhnə və yeni tanışlar köməyə gələcək. Bəzi əqrəblər başqalarının səhvlərini düzəltmək üçün öz işlərini bir kənara qoymalı olacaqlar. Səyləriniz boşa getməyəcək. Səyləriniz sayəsində çox şey yaxşılığa doğru dəyişəcək. Şəxsi münasibətlərlə bağlı hər şeydə intuisiyaya arxalana bilərsiniz. Onun məsləhətləri yaxınlarınızı daha yaxşı başa düşməyə, sizin üçün əziz olanlarla ümumi dil tapmağa kömək edəcək. Günorta ailə fəaliyyəti üçün münasibdir. Oxatan Bürcü, 16 sentyabr 2023-cü il. Gün xoş görüşlər və faydalı tanışlıqlar vəd edir. Bugün çox fərqli insanlarla ortaq dil tapmaq sizin üçün xüsusilə asan olacaq. Əvvəllər hər hansı səbəbdən mübahisə etdiyiniz insanlarla belə anlaşa biləcəksiniz. Fikirlərinizi və planlarınızı görüşməkdən çəkinməyin. Planlarınızın həyata keçirilməsində sizə kömək etmək istəyənlər olacaq. Nəqd pul daxil olmaları və uğurlu alışlar üçün möhtəşəm gündür. Bəzi məişət problemlərinin həlli ilə bağlı planlaşdırılmamış xərclər ola bilər. Bu xərclər boşa getməyəcək. Onlar üçün peşman olmayacaqsınız. Oğlaq Bürcü, 16 sentyabr 2023-cü il. Bugün gördüyünüz bütün işlər yaxşı nəticələnəcək. Gün çətin və vacib məsələlərin öhdəsindən gəlmək üçün münasibdir. Əvvəllər çoxlarını çaşdıran problemin həlli bugün sizə asan görünə bilər. Bugün sizin üçün təcrübəsi dəfələrlə faydalı olmuş şəxslərlə məsləhətləşmə imkanı yaranacaq. Köhnə tanışlarınız sizə bəzi məsələlərdə yol göstərəcək. Onların sayəsində ən yaxşı şəkildə necə davranacağınızı və ilk növbədə nə edəcəyinizi öyrənəcəksiniz. Bugün emosional fon həmişəkindən daha gərgin olduğu üçün ən xırda şeylərə görə belə əsəbləşə bilərsiniz. Hamıyla müsbət münasibət saxlamağa çalışın. Qazandığınız uğurlar həyatınızda yaxşılığa doğru dəyişikliklərə səbəb olacaq. Dolça Bürcü, 16 sentyabr 2023-cü il. Dincəlin, fasilə edin. Gündəlik qayğılardan bir müddətdə olsa qaçmaq sizin üçün faydalı olacaq. Ciddi məsələlərin müzakirəsini təxirə salın. Tənqidləri və lazımsız məsləhətləri ilə tez-tez tarazlığınızı pozan insanlardan uzaq durmağınız tövsiyə edilir. Sizi başa düşən və dəstəkləyənlərlə vaxt keçirin. Belə olarsa, gün içində daha rahat hiss edə bilərsiniz. Boş fantaziyalara və boş qayallara vaxt itirməyin. Bugün çox şeyin öhdəsindən gələ bilərsiniz. Qarşınıza real hədəflər qoyun. Bu zaman uğur sizinlə olacaq. Balıqlar Bürcü, 16 sentyabr 2023-cü il. Bugün yaradıcılıq və təxəyyül tələb edən istənilən fəaliyyət üçün münasibdir. Həyata keçirilməsini təxirə salmaq istəmədiyiniz qeyri-adi ideyalarınız olacaq. Gözlənilməz mənbələrdən nəqd pul daxil olmaları və uğurlu alışlar ola bilər. Gün şəxsi münasibətlər baxımından da əlverişli olacaq. Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək. Sizin üçün əziz olan insanlarla gözəl vaxt keçirəcəksiniz. Günün ikinci yarısı sevdiyiniz insanla görüş və kiçik romantik səfər üçün münasibdir. Bugün həm də hər ikiniz üçün nəyin vacib olduğunu danışmaq imkanı olacaq.